Pasxa quzusunun qurban kəsilməli olduğu mayasız çörək bayramı yaxınlaşırdı. İsa Peter və Yahyanı qabaza göndərdi ki, gedib Pasxa bayramı üçün hazırlıq görsünlər. Mən əzab çəkməzdən əvvəl bu pasxa yeməyini sizinlə birgə yeməyi çox arzulayırdım. Sizə deyirəm, pasxa Allahın səltənətində yerinə yetməyincə mən bir daha onu yeməyəcəyəm. Ey kainatın sahibi ulu tanrımız, şükür olsun sənə. Bizə meynədən üzüm kimi nemət verirsən. Bunu götürün və aranızda bölüşdürün. Sizə deyirəm, Allahın səltənəti gələnə dək meynənin məhsulundan əsla içməyəcəm. Ey kainatın sahibi ulu tanrımız, şükür olsun sənə. Bizə torpaqdan çörək kimi nemət verirsən. Bu mənim sizin üçün verilən bədənimdir. Bunu məni xatırlamaq üçün eləyin. Bu kəsə mənim sizin üçün axıdılan qanımla bağladığım yeni əhddir. Amma budur, mənə xəyanət edən mənimlə birlikdə əlini bu süfrəyə uzadır. Allah oğlu təyin edilmiş yolla gedir. Amma vay o adamın halına ki, ona xəyanət edir. O mənə? Soruş gör o kimi deyir? Kimdir satqın? Deyilahi, mən səni heç vaxt tərk eləmərəm.